Bir neçə gün öncə kanalımız vasitəsilə Baş Prokuror Kamran Əliyevə müraciət ünvanlayaraq onun 28 apreldə Qazax Tovuz Ağstafa sakinləri ilə görüşəcəyi zaman onları da qəbul etməsini istəyən İlkin Süleymanovun ailəsi kanalımıza bir daha müsahibə verərək Baş Prokurorla artıq görüşdüklərini bildiriblər. İlkin Süleymanovun əmisi onların məlumatları əsasında Kamran Əliyevin qeydlər apardığı və tapşırıqlar verdiyini deyir. Təfərrüatlar videoda. Aprelin 28-də Cənab Baş Prokuror Kamran Əliyev bizim zonanın sakinləri ilə görüşə gəlmişdi. Mən də bu görüşdə iştirak etmək üçün müraciət etdim. Mənim müraciətimə operativ cavab verildi. Bu görüşdə mənim qardaşım Süleyman Süleymanov, oğlum Adil Süleymanov iştirak etdilər. Baş prokuror Kamran Əliyev cənabları ilə görüşümüzdən sonra ümid edirəm ki, haqq ədalət öz yerini tapar, mənim oğlum da azadlığa qovuşar. Kamran Əliyev cənabları bizi qəbul elədi. Qəbul zamanı bizdə olan bəzi məlumatları biz ona çatdırdıq. Biz ona məlumat çatdıran zaman o özündə bəzi qeydləri apardı və orada olan əməkdaşlarına bəzi göstərişlər verdi. Bizə də tövsiyə elədi ki, sizdə olan məlumatları prokurorluğa çatdırasınız. Biz demokratik dövlətdə yaşayırıq. Biz də bu dövlətin vətəndaşlarıyıq. Biz bu dövlətin qanunlarına inanırıq, aliliyini görürük. Biz ümid edirəm ki, bu məsələdə haqq-ədalət öz yerini tapacaq. Əgər haqq-ədalət öz yerini taparsa, mənim qardaşım oğlu azadlığa qovuşacaq. Bildiyiniz kimi, az yaşlı Nərmin Quliyevanın, Tovuz rayonunda Dondarquş kəndində az yaşlı Nərmin Quliyevanın qətlinlə bağlı təqsirini bilərək İlkin Süleymanov artıq 3-cü illik həbs olunubdur. Hal-hazırda onun məhkəməsi gedir. 1 il, 5 ay keçən istintaqdan sonra hal-hazırda 1 ilə yaxındır ki, məhkəməsi gedir. Və bu həbsin əsassız olduğunu biz dəfələrlə, sübutlarla, faktlarla bildirmişdik. Həmçinin bununla bərabər biz ölkənin baş prokuroru Kamran Əliyev cənablarından görüşmək istəmişdik, amma bu görüşlərimiz hər zaman nəticəsiz alınmışdı. Amma 2022-ci ilin aprel ayının 28-də Kamran Əliyev cənablarının Tovuz rayonunun, Ağstafa rayonunun və Qazax rayonunun sakinləri ilə Ağstafa rayonunda görüş təşkil olunmuşdu. Bu görüşdə bizim də onunla görüşmək istədiyimizin müraciətimizə operativ baxılmışdı və bizə görüş təşkil olundu. Bu bizim üçün çox müsbət hal kimi qiymətləndirir bizim üçün bunu. Və həm də biz orada görüş zamanı Kamran Əliyev şəxsinin özündən görüşdük. Əmimlə mən görüşdüm, Süleyman əmimlə və biz ilkinin günahsız olmağına dair olan bir çox məlumatları, bəzi məlumatları daha doğrusu orada Kamran Əliyev nəzərindən çatdırdıq. Kamran Əliyev cənablarının da bu hadisə ilə bağlı bəzi məlumatlarının olduğunu bildirdi bizə. Orada demək ki, bu hadisə ilə bağlı prokurorun aidiyyatı qurumlarına öz tapşırıqlarını verdi. Həmçinin bizə bəzi qurumların bizi, prokurorun bəzi qurumların bizi qəbul etməyini və bizim əlimizdə olan məlumatları ətraflı şəkildə həmin qurumlara təqdim etməyimizi bildirdi. Ümid edirik ki, inşallah tezliklə haqq-ədalət öz yerini tapar.